Salam əziz izləyicilər, kanalıma və mətbəximə xoş gəlmişsiniz. Mən sizinlə orqanizm üçün çox faydalı olan zirinc mürəbbəsini necə gözəl rəngli hazırlanmasını sizinlə paylaşacağım. Zirinc mürəbbəsinin bu üsulla bişirilməsini çoxları bilmir, buna görə də videomu izləməyi sizdən xahiş edirəm. Zirinçləri təmizləyərək yaxşı-yaxşı yuyuram və aşırı zənə yığıram. Bundan sonra 1 kg zirinç üçün 1 kg yarım şəkər və 2 stəkan su götürərək qaynadaraq şərbət hazırlayıram. Şərbəti çoxlu qaynadıram. Bir xeyli qaynayıb bərkidikdən sonra şərbətdən bir qaba biraz əlavə edərək bərkliyini yoxlayıram. Və şərbətimiz bu qaydada bərkidikdə zirinçləri bura əlavə edir. Və gür odda qaynadıram. Qaynadıqca zirinçlər bu qaydada bir-bir partlayır və içərisinə şərbət dolur. Təxminən bir 10-15 dəqiqə bu qaydada qaynadırıq. Və məti artıq bu qatılıqda olduqda mürəbbəmizin altını keçirdərək bir kənara qoyuruq. Və üzərinə bir azca limon duzu gəzdirərək yaxşı-yaxşı qarışdırırıq. Artıq mürəbbəm soyudu, hazır oldu. Əziz izləyicilər, sizə də zirinç mürəbbəsini bu qaydada bişirməyi tövsiyə edirəm. Əmin olun ki, mürəbbənin rənginə özünüz də heyran qalacaqsınız. Bu mürəbbəni də zoğal mürəbbəsi kimi çayla qarışdırıb içdikdə soyuqlamaya çox gözəl kömək edir. Mürəbbəm soyuduqdan sonra ayna qablara yığaraq qış üçün saxlayıram. Bu mürəbbə soyuqlamaq üçün çox faydalıdır. Mən izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Yeni videolarda görüşmək ümidi ilə. Salamat qalın dostlar.